Şəkinin Xan Sarayı ərazisində 1530-cu ilə aid ağacın təxminən 50 sm diametrində olan budağı qəflətən qırılaraq həmin vaxt sarayın həyətində olan turistlərin üzərinə düşüb. Hadisə saat 12 radələrində baş verib. Nəticədə 19 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alaraq təcili olaraq Şəki Mərkəzi Rayon Xəstəxanasına yerləşdiriliblər. Onlara ilkin təcili tibbi yardım göstərilib. 4 nəfərin vəziyyəti ağır olduğundan onlar reanimasiya şöbəsinə yerləşdiriliblər. Hadisə zamanı yaralananların adları açıqlanıb. Onlar Rusiya vətəndaşları 79 yaşlı Sevinç Sultanova, 15 yaşlı Laçın Sultanova, Suriya vətəndaşları 21 yaşlı Sara Hasan, 67 yaşlı Farik Alhasan, 16 yaşlı Maria Alhasan, 54 yaşlı Samira Alhasan, 31 yaşlı Galiya Alhasan, Azərbaycan vətəndaşları 36 yaşlı Səbinə Rəsulova, 26 yaşlı İlxan Məmmədov, 31 yaşlı Səkinə Məmmədova, 24 yaşlı Validə Teymurova, 23 yaşlı Fərid Ağayev, 24 yaşlı İkin Məmməd 25 yaşlı Zemfira Məmmədova, 51 yaşlı Naibə Hüseynova, 58 yaşlı Məryəm Cəfərova, 40 yaşlı Könül Niftalıyeva, 49 yaşlı Yasəmən Xasiyeva, 32 yaşlı Xatirə Ağamalıyevadır. Səhiyyə Nazirliyinin məlumatına görə Bakı şəhərindən Fövqəladə Hallar Nazirliyinin helikopterləri vasitəsilə Səhiyyə Nazirliyinin təcrübəli reanimatoloq, neyrocərrah, travmatoloq və digər həkimləri Şəki rayonuna göndərilib. Baş prokurorluq və Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətlərindən verilən birgə məlumatda qeyd olunur ki, baş vermiş hadisənin səbəblərinin müəyyənləşdirilməsi məqsədilə Fövqəladə Hallar, Ekologiya və Təbii Sərvətlər, Mədəniyyət Nazirliklərinin və Baş prokurorluğun məsul şəxsləri də Şəki şəhərinə ezam olunublar. Hadisə ilə əlaqədar Baş Prokurorluğun 492-55-40, Fövqəladə Hallar Nazirliyinin 112 və Səhiyyə Nazirliyinin 498-78-46 saylı qaynar xətt əlaqə mərkəzləri yaradılıb. Baş vermiş hadisə və xəsarət alan şəxslərin müalicələri dövlət başçısının xüsusi nəzarətindədir.